YouTube kanalımıza abone olun. Noyabrın 22-si akşam saatlerinde Qax rayonunun Lələli kəndində intihar hadisəsi baş verib. Yeniyavaz.com APA'ya istinadla xəbər verir ki, kənd sakinin 1957-ci il təvəllüdlü Zal Aslan oğlu Həmzəyevin meyti ailə üzvləri tərəfindən yaşadığı evin arxa hissəsindəki bağda ağacdan aslı vəziyyətdə aşkar edilib. Həmzəyevin intihar etdiyi məlum olub. Faktla bağlı Qax rayon prokurorluğunda araşdırma aparılır.